İsmaili rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat zamanı narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan, əvvəllərdə dəfələrlə məhkum olunmuş Namiq Əsədov saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, ondan meşə massivində əkdiyi 21 ədəd çətənəkolu aşkar olunub. Saxlanılan şəxs narkotik tərkibli bitkilərə aqrotexniki qulluq göstərərək yetişdirdiyini bildirib. Faktla bağlı cinayət işi başlanılıb. Namiq Əsədov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Şəmistan Fikrətli, Rafiq Həsənov, Elçin Məlikov, bugün informasiya proqramı üçün.